هلا كيف يا الله يستر، ما شفنا تصاد مشي قصدي دار برضه طرف ساعة جلي خبر مال هلا ساعات تصام سقيت من ضالين عند ايام كباغ يخطب هلا ساعات تصمي مهل الله خسته الله نصنا نعم اصبنا ايام Uşaqlar, cəsin bir də ürəyi var. Gələnə də onu verir, gedənə də. Yəni hədiyyəsi ürəkdir. Cəsin bir dənə, cəsin bir dənə ürəyi var. O da burdadır. Bu da onun. Azərbaycanımızın bir dənə fenomeni desi. Desi, desi, TikTok, desi, desi. Təzə mahnı var, qoy qulaq asaq, desi. Mən TikTok ördürəm, hep elə. Yine başladı. Valla TikTok ördürəm, TikTok esəm sən. Köşe. Köşe sesi patladırsa. Yarı faizim ağzıbeddi burası. Ben de kaçışıktı. Yarı faiz ağzıbeddi, yarı faiz derler. Bu da zırıq eşaklar. Köşe mənim qaqaşım. Yaman bacı, sənə sözüm var. Yaz ben aşkı değiştirəm. 118. Canavarsız bra. Hə, yox, hiç sevmirəm, qaqa. Məhəmməd o. Ay Allah, yine uduzduk ay Allah. Benim günahım nedir? Tövbe yarabbi, destur in on yalak. Bana bu Vesa da geldi bala, ne ağlıyorsun? Tam bu Vesa da geldi, ne ağlıyorsun? Ben bu Vesa geldi birden ikiye. Yok, hep bir defa gel. He sen, bir defa gel. Geldi de bu Vesa da. 8 Mart'ta da təbrik elədilər, ev kirayəni də verəsən, yemişlər. Oğlan, hələ mən ev kirayəsini vermə.